Azərbaycan şəxsiyyətinə salam. Yeni Azərbaycan Partiyasının qurultayında ölkə prezidenti İlham Əliyevin çıxışında gənclərlə bağlı çox vacib məqamlar var idi. Və bu çıxışa qulaq asan oxuyan asanlıqla başa düşə bilərdi ki, ölkə prezidenti qələbədən sonra Azərbaycanın yeni həyat tərzi ilə bağlı bir sıra ciddi ismarıcılar verdi. Və burada gənclərin rolu danılmaz və çox böyükdür. Gənclərimiz vətən müharibəsində özünü göstərdi, qalib oldu. Və bundan sonra qalib gənclərimiz yeni Azərbaycanın qurulmasında çox böyük işlər görməlidir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Elə ona görə də Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü, Millətvəkili Ramin Məmmədov bu günləri bizimlə real intervyudadır. Ramin Məmmədov, hər vaxtınız xeyir, xoş geldiniz. Olsun. Ramin Məmmədov, Yeni Azərbaycan Partiyasının qurultayındayız və ölkə başçısının çıxışında gənclərlə bağlı çox məqamlar var idi. Və məhz məndə belə bir təəssürat yarandı ki, Yeni Azərbaycan Partiyası artıq qələbədən sonraki yeni həyat dövründə yeni gənclin formalaşmasında da böyük bir rol oynamalıdır. 17 il ərzində çox gözəl bir gənc formalaşdı, hansı ki qalib gəldi, ona görə deyirəm. Və bundan sonra da yeni nəsil gənclərimiz olmalıdır. Əslində çox düzgün bir məqama toxundunuz ki, 17 il ərzində formalaşan Azərbaycan gəncliyinin, belə dövlətin bu istiqamətdə apardığı siyasətin ən gözəl uğur nümunəsi elə 44 günlük müharibəmizdə əldə etdiyimiz zəfərdən ibarətdir. Vətən müharibəsində əldə etdiyimiz bu zəfər, bu qələbə düşünürəm ki, elə Azərbaycanın son 200 illik tarixinin bir müddətində ən böyük həm hərbi, həm eyni zamanda da siyasi qələbədir. Və bu qələbənin də təbii ki, regionda, ümumiyyətlə ölkədə, böyük coğrafi anlamda, qonşu regionlarda da yeni reallıqlar yaratmaqdadır. Elə Azərbaycana qələbədən, müharibədən öncə və sonraki nöqteyi nəzərdən baxsaq, kifayət qədər böyük dəyişikliklər görəcəyik. Ölkənin abu-havası dəyişib, insanların əhval-ruhiyyəsi dəyişib, qarşımıza duran vəzifələri hətta müəyyən korrektə etməkdəyik. Yəni, bu ümumilikdə onu gətirib çıxardıb ki, bugün Azərbaycan tamamilə fərqli bir reallıqda yaşayır. Bu reallığı məhz Azərbaycan yaradıb, Azərbaycan Ali Baş Komandanı və Müzəffər Ordumuz yaradıb. Və bu reallıqdan irəli gələn təbii ki, qarşımızda duran vəzifələr də var. Qarşımızda duran yeni çağırışlar da var ki, təkcə Azərbaycan gəncliyinin, ümumilikdə Azərbaycan cəmiyyətinin həyatına bir mənalı şəkildə təsir etməkdədir. Nədən ibarətdir bu reallıqlar, nədən ibarətdir bu çağırışlar? Bilirsiniz, biz 17 il müddəti daha çox şərh etməyə çalışırıq, 17 illik bir müddətə nəzər salmağa çalışırıq, amma mən təklif edərdim, elə ümumiyyətlə Azərbaycan müstəqillik qazandıqdan, yenidən bərpa etdikdən sonra real müstəqillikdən gedir təbii ki, söhbət. Burada çox önəmli bir vurğun etmək istəyirəm. 1993-cü ildən sonra tamamilə paramparça olmuş, başsız qalmış, istər daxildə, istər xaricdə kifayət qədər böyük sayda problemlərlə yaşayan Azərbaycan cəmiyyətini xatırlayaq. Bir nəzər salaq ki, o zamanki Azərbaycan gəncliyin qarşısında duran problemlər, çağırışlar nədən ibarət idi? O zaman Azərbaycan gəncinin həyatı tamamilə çağırışdan ibarət idi. Heç bir uğur yox, müstəqillik adlanan bir məhvumun anlayışını hiss etmirdik və elə mən də o zamanla bir gənc olaraq daha çox məişət problemlərini bugündən sabaha necə yaşayıb çıxa bilərik kimi məsələləri həll etməklə məşğul idik. Amma bugünkü Azərbaycan gəncliyinə baxanda tamamilə fərqli bir prizmada inkişaf etmiş Azərbaycan gəncliyi görürük. Təbii ki, inkişaf etmiş bir gəncin də qarşısına qoyduğu məqsədlər də daha inkişaf edir, daha geniş əhatəli olur. Və elə buradan irəli gələk ki, dövlətimiz də təbii ki, illərdir gənclər siyasətinə verdiyi önəm, tövbə mərhələ-mərhələ həm genişlənib, həm dərinləşib. Biz 2003-cü ildə Cənab Prezidentin seçki qabağı verdiyi bir vədi, istifadə etdiyi bir şuar xarakterli proqramdan olan bir çıxışını xatırlatmaq istərdim. Elə hər kəs düşünürəm ki, bugün də onu xatırlayır ki, Cənab Prezident o zaman da deyirdi ki, əgər Azərbaycan xalqı mənə itimad göstərsə, məni prezident seçərsə, mən hər bir Azərbaycanın prezidenti olacam. Və illər sonra biz görürük həqiqətən, o zamanlar bəlkə də bəzi insanların şübhə ilə yanaşdığı və yaxud nail olması kifayət qədər çətin görsənən bir siyasi və elə bütün mənalarda bir proqram xarakterli çıxışından irəli gələn məsələlər bugün tam əhatəli reallaşmaqdadır, reallaşıb və hər bir Azərbaycan gənci də cəmiyyətin bütün üzvləri də bunu öz həyatında hiss etməkdədir. Biz illərdir Azərbaycan dövlətinin həyata keçirdiyi gənclər siyasəti ilə bağlı müxtəlif tədbirlərdə, müxtəlif səpkili layihələr çərçivəsində müzakirələr aparmışıq. Gənclərimizin bununla bağlı düşüncələrini öyrənmişik. Bu düşüncələrdən irəli gələn
proqramlara müəyyən düzəlişlər etmişik və bugün elə sizin də qeyd etdiyiniz kimi Müzəffər Azərbaycan Gənci, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında 30 ildir Azərbaycan cəmiyyətinin bir nömrəli siyasi problemi və elə qarşısına qoyduğu strateji vəzifəsi olan Qarabağ problemini həll edib. Bugün artıq Qarabağ problemi adlı bir anlayış yoxdur. Bizi narahat edən bir belə məsələ yoxdur. Həmin gənc də bugün qarşısına fərqli bir vəzifə qoyur. Həmin işğaldan azad olmuş ərazilərdə yeni bir həyatı quraq. Yeni ab-havada ora Azərbaycan gəncliyinin, Azərbaycan əhalisinin geri dönüb, firavan bir şəkildə həyat sürüb, eyni zamanda da Azərbaycan dövlətinin inkişafına, güclənməsinə tövbə verməkdən ibarətdir. Bax, budur əsas bizim qarşıda duran vəzifələr, həyata keçirə biləcəyimiz və keçirməsi məcbur olan müəyyən məsələlər. Təbii ki, bunların icrasında, həyata keçirilməsində də müəyyən çağırışlar formalaşacaq. Bu da kifayət qədər realdır. Ancaq Azərbaycan gəncliyi, qısa desəm, düşünürəm ki, bu çağırışların cavabını vermək, bu qarşıda duran vəzifələrin öhdəsindən gəlməyə qadirdir. Bu qadirliyi də ona elə güclü Azərbaycan dövləti verir. Bu gücü Azərbaycan gəncliyi Azərbaycan dövlətinin dərinliyindən və Azərbaycan dövlətinin həyata keçirdiyi siyasətin çox şaxəliyindən alır. Ona görə bu vəhdət düşünürəm ki, bizə hələ ileriki illərdə daha çox məhsuldar nəticələr verəcək. Bizlər də yaşından, vəzifəsindən, mövqeyindən asılı olmayaraq düşünürəm ki, bu işin həyata keçməsində hər birimiz məsuliyyət daşıyırıq, hər birimiz burada müəyyən bir vətəndaş vəzifəsi olaraq öz çiynimizə bir məsuliyyət götürməliyik. Elə bu məsuliyyəti də çiynimizə daşıya-daşıya gələcəyə dayan ekibin baxmalıyıq. Mən həmişə rəqəmlərə baxanda eyni zamanda bəli 17 ilə baxıram, 17 ilin nəticəsinə baxıram, müharibədə gənclərin qalib gəlməsi və bundan sonraya da baxmaq istəyirəm. Məhz Yeni Azərbaycan Partiyası qarşısında qurultayda qoyulan tapşırıqlar birinci olaraq partiyanın özündə dəyişikliklərlə nəticələndi. Cavanlaşma prosesi getdi. Və bu cavanlaşma prosesinin müqabilində idarə heyətində cavanlar, dinamika, sürət, kreativlik və təbii ki, axsaqqalların təcrübəsi mütləq onlara kömək olmalıdır. Amma məhz məndə belə bir təəssürat yandı ki, artıq Yeni Azərbaycan Partiyası bundan sonra da ümumiyyətlə heç bir siyasi baxışının fərqinə qoymadan, heç nəyə fikir vermədən konkret olaraq Azərbaycan gəncinin bir lokomotivinə çevrilməlidir. Söhbət çünki eyni zamanda artıq 4-cü sənaye inqilabından da gedir və həmcə bir növ bir zarafatçıdan deyəndə ki, PUBG nəsli əgər müharibədə qalib gəlirsə, həmin o texnologiyaların nəticəsi və texnologiyaların istifadəsində çox asan qavrayan gənclər bundan sonra nələr eləyə bilər, bunu təsəvvür eləmək mümkün deyil. Məhz bu 4-cü sənaye inqilabının astanasında Yeni Azərbaycan Partiyası və gənclər. Bilirsiniz, Yeni Azərbaycan Partiyası ümumilikdə Azərbaycan cəmiyyətinin avangard təşkilatlarından biridir, bəlkə də birincisidir desəm yanılmaram. Elə onun da kifayət qədər güclü, eyni zamanda geniş şaxələnmiş, təşkilatlanmış olan Gənclər Birliyinin də Azərbaycan gəncliyinin, cəmiyyətin inkişafında rolu kifayət qədər böyükdür və müstəsnadır. Hər zaman partiyamız öz qarşısında yenilənmə, yeni dünya çağırışlarına uyğun olaraq elementləri öz fəaliyyətinə əlavə etmə, bu əlavə edilmiş elementlərə uyğun olaraq yerlərdə, xüsusən də bölgələrdə insanlarla təmas, partiyanın nizamnaməsinə uyğun fəaliyyətin qurulmasına çox böyük önəm vermişdir. Bu elə partiyanın elə ilk gündən yarandığı tarixə nəzər salsa o zamanlar bir müxalif partiyaydı. Qısa bir müddətdə xalqın sevgisini qazanıb hakimiyyətə gəlib və uzun illərdir hakimiyyətdə qalmaq ona dəlalət edir ki, partiyayla, partiya üzvləri ilə ümumiyyətlə siyasi konfigurasiyada yer alan Yeni Azərbaycan Partiyasının məramları ilə xalqın niyyəti, xalqın məqsədləri üst-üstə düşməkdədir. Bundan irəli gəlir bu güc. Təbii, siz 4-cü sənaye inqilabını qeyd etdiniz ki, hazır, hətta deyərik ki, bu inqilab artıq baş verməkdədir. Təkcə qlobal deyilir, Azərbaycanın daxili siyasətində, daxili həyatında da bunun müəyyən elementlərini görməkdəyik. Və cənab prezident elə işğaldan azad olmuş ərazilərə yanaşmanı ifadə edəndə, yanaşmanı təsvir edəndə smart sözündən kifayət qədər aktual olaraq çox istifadə edir. Bu, onun yanaşmasıdır. Bu, onu göstərir ki, ölkə başçısı elə gənclərdən də bütün məsələlərə, təkcə yenidən qurma, bərpa, hər hansı bir inşaat işinin aparılması deyil, istənilən məsələlərə smart, ağıllı yanaşmanı tələb edir.
Bunu da Yeni Azərbaycan Partiyasının bir nömrəli şəkildə göstərir. Çünki onun ən böyük siyasi dayağı təbii ki, rəhbərlik etdiyi, sədrlik etdiyi Yeni Azərbaycan Partiyasıdır. Və gənclərimizin qarşısında, xüsusən də gənclərimizin qarşısında təbii ki, bu yeni smart yanaşmaya uyğun olan fəaliyyət qurmaqdadır. Hı-hı. Burada çox önəmli bir digər məqam var. Bizim milli mənəvi dəyərlərin tərkib hissəsi olan böyüklərə hörmət bir nömrəli məsələlərdən biridir və elə partiya sədri elə gənclərə yeni bir nümunə göstərərək partiyanın qurulmasında müstəsna rol olan, milli dilimizin o zamanlar ilk addımlarda elə çətin bir zamanlarda yanında olub, onun fikirlərinə dəstək verib, onun reallaşmasında aktiv iştirak edən partiyamızın axsaqqalları, veteranları, Azərbaycanın ictimai-siyasi proseslərində kifayət qədər güclü mövqeyə və söz sahibi olan partiyamızın veteranlarından ibarət yeni bir qurum yaratdı. Və bu qurumun yaradılması da təbii ki təsadüfü deyil və bu qurumun yaradılması cəmiyyətimizdə də sanki zamanla xidmət göstərmiş insanlara indi yeni bir ayrıca bir birlik yaradılır, sanki onları təqaüdə göndərmək prosesi başlayıb. Tamamilə tərs bir yanaşma istəyərdim elə sərgilənsin. Cənab Prezident bunu qurultayda da ifadə etdi ki, Veteranlar Şurasının üzvləri mütləq mənada bölgələrdə, yerlərdə gənclərlə ünsiyyətini daha aktivləşdirməlidir və elə əldə etdikləri təcrübəni, tarixdən aldığımız dərsləri yeni nəsillə bölüşməlidirlər ki, bundan sonra gələn nəsillər biz hardan hara gəlmişik, yolumuzu necə qət etmişik və yolda qarşılaşdığımız problemlər, çətinliklər, dostumuz, düşmənimiz kim olub bunları kifayət qədər aid edə bilsinlər. Bu öz çox önəmli bir prosesdir. Burada yeni müasir texnologiyaların istifadəsi, yeni müasir texnologiyaların tələblərinə uyğun olan bir yanaşmanın ortaya qoyulması bir nömrəli vəzifəmizdir. Biz təkcə Yeni Azərbaycan Partiyasının müasirləşməsi, biz bilirik ki, yeni struktur tamamilə yaradılıb. Ümumiyyətlə partiyamızın düşünürəm ki, bundan sonraki fəaliyyətində müəyyən bir ciddi yeni tələblərə uyğun olaraq bir yeniləşmə prosesini nəzərə salacağıq, nəzərdə keçəcəyik. Və eyni zamanda da təkcə struktur olaraq deyil, keyfiyyət baxımından da fikir versək, gəncləşmiş, müasir birliklərə yiyələnmiş, dövlətimizin vaxtı ilə icra etdiyi xaricdə təhsil proqramının məzunları, o proqramın məhsulunu əldə etmiş gənclərimizin qatqısı ilə yeni tamamilə fərqli bir idarə heyətinin formalaşmasını hər birimiz şahid olduq. Mərkəzi aparatının yenidən formalaşması. Bunlar hamısı ona işarə edir ki, partiyamızı yaxın günlərdə yeni bir cərəyan, yeni bir islahat dalğası əhatə eləyəcək və bu islahat dalğasının da bir nömrəli məqsədi təbii ki, ümumi məqsədlərə xidmət etməkdəndir ki, Yeni Azərbaycan Partiyası hələ əsasını qoymuş şəxsiyyət, dahi bir azərbaycanlı, ümumi lider Heydər Əliyev zamanında dediyi kimi Yeni Azərbaycan Partiyası dünənin, bugünün və sabahın partiyasıdır və biz də bugün artıq sabaha uyğun olaraq bir fəaliyyət qurmalıyıq ki, sabah yetişəndə biz ona hazır ola bilək. Sabahın çağırışlarına biz bugün hazır olmalıyıq. Çünki Cənab Prezidentin başqa bir ifadəsini istifadə etmək istərdim, elə xatırlatmaq istərdim ki, bizim Dağlıq Qarabağda aparacağımız, işğaldan azad olunmuş ərazilərdə aparacağımız işlərə bir maneə var. Biz zamanla vuruşuruz, zamanla bir maneəmiz var. Və o zamana qalib gəlməsi üçün də biz düşünürəm ki, bir günü 24 saat kimi yox, daha məhdud saydakı kimi çalışmalıyıq. Biz bir günə sadə bir gün kimi yox, qarşımıza duran vəzifələri icra edə biləcəyimiz bir gün kimi yanaşmalıyıq və burada təbii ki, Yeni Azərbaycan Partiyasının bütün üzvlərinin, gənclərin də xüsusən çox böyük vəzifəsi var. Çünki onlar hakim partiyanın üzvləridir. Onlar hakim ideyaları ortaya qoyan bir təşkilatın üzvləridirlər. Burada imtiyazla bərabər, bir xüsusi yanaşmayla bərabər elə xüsusi məsuliyyət də daşımalıdırlar. Düşünürəm ki, mən də bir idarə heyətinin üzvü olaraq Yeni Azərbaycan Partiyasını Milli Məclisdə təmsil edən bir bəlkə də qanunvericilik nöqtəyə nəzərindən gənc sayılmırıq, amma yanaşma və istək baxımından gənc sayıla bilərik. Bu, bizə edilən eytimad, görsədilən eytimadı bizə olan hər hansı bir gözəl jest kimi yox, bir nömrəli şəkildə təbii ki, bizim çiynimizə qoyulan böyük bir məsuliyyət kimi qəbul edirik. Və bu məsuliyyətdən irəli gələkdir, mütləq məndə də fəaliyyətimizi qurmalıyıq. Məndə baxıram artıq, məndə belə bir təəssürat yanır ki, yapın özündə, Yeni Azərbaycan Partiyasında hətta standart Azərbaycan ailəsinin modeli böyüklərə hörmət, onların sözləri qulaq asmaq, onların təcrübəsindən yararlanmaq və eyni zamanda gənclərin özünün də dinamikasından, gücündən, enerjisindən istifadə etməklə yüksəklərə doğru getmək bir məqamı var. Və eyni zamanda burada həm də nəyə mən fikir verirəm, həmin o gənclərin özünü pis vərdişlərdən, hansısa bir
xoşa gəlməz hərəkətlərdən qorumaq. Rəqəmsal texnologiyalar dövründə bəlli məsəl ki, gənclərin böyük əksəriyyəti həmin o texnologiyalardan istifadə edir və məhz onları həmin o ərazinin, internet, sosial şəbəkə ərazisindəki olan hansısa pis vərdişlərdən qorumaq söhbət. Mənim aləmdə hər halda qara güruhdan gedir ki, qara güruhun pis təsirindən qutarmaq üçün də Yeni Azərbaycan Partiyasının istisna etmirəm ki, konkret bir proqramı var. Məsələn, artıq Yeni Azərbaycan Partiyası rəqəmsal dünyaya da başvurur və artıq orada da öz işini, öz siyasətini davam elətdirir. Bu transformasiya artıq başlayıb deyə bilərik. Çünki illərdir partiyamızın gəncləri sosial şəbəkə vasitələrinin imkanlarından geniş istifadə edirlər. Burada sadəcə olaraq partiyanın fəaliyyətini təbliğ etmək məqsədi daşımır. Burada bir nömrəli şəkildə elə ümumi dövlətin apardığı siyasətin bəzi hallarda daha konkret, izahlı bir şəkildə əhaliyə Azərbaycan cəmiyyətindən təqdim edilməsindən gedir. Burada əldə olunan uğurlar, burada qarşıda duran vəzifələr, dövlətimizin və partiyamızın bilavasitə icra etdiyi layihələr, bunlar hər bir vətəndaşımızın həyatına müsbət təsir edəcək amillərdən biridir. Ancaq təbii ki, əfsuslar olsun ki, belə əldə olunmuş nəticələri görməməzlikdən gələn və yaxud görmək istəməyən və yaxud xarici qüvvələrin təsiri altında qalmış və təbii ki, adekvat münasibət sərgiləyə bilməyən müəyyən bir qruplar da var. Mən bunlara hər hansı bir siyasi təşkilat da demək istəmirəm. Çünki siyasi təşkilatın mübarizə metodları var qanunvericilik çərçivəsində. Bu meydan, bu çıxıb hər kəs öz sözünü deyə bilər. Amma görünür ki, müəyyən təsir qüvvəsinin altında qalmış bu insanların Azərbaycanın uğurları sevindirmir. Tam tərsinə və düşünürəm ki, bəzən adama nə qədər də çətin olsam, bu bir fikir formalaşır ki, bu insanlar elbəlkə də bu 44 günlük müharibədə biz qələbə çalmasaq daha sevincli olardılar. Bu işğalda olmuş torpaqlar daha çox işğalda qalsaydı daha sevincli olardılar. Çünki onların məramlarına cavab verəcək bir məsələdir. Amma şükürlər olsun ki, Azərbaycan cəmiyyəti, Azərbaycan gəncliyi fərqli bir münasibət sərgilədi və bugünləri biz şanlı bayrağımızı bütün işğaldan azad olmuş ərazilərdə daxalanmasını görürük. Amma məsələyə qayıtdıqda onu bir fikrimi tamamlamaq istərdim ki, Yeni Azərbaycan Partiyası təbii ki, bu sosial şəbəkə, bu rəqəmsal transformasiyanı daha da sürətləndirməlidir. Çünki bu imkanlardan təkcə biz deyil, təbii ki, bizi istəməyənlər də istifadə edirlər. Onlar da müxtəlif vasitələrlə təlimatlar alırlar və müəyyən gənc təbəqə bəzi hallarda bu qara gürük dediyiniz bir kateqoriyanın təsir altına düşmək təhlükəsi ilə üz-üzə qalırlar. Bu anda təbii ki, bizim vəzifəmiz daha da məsuliyyətli yanaşma tələb edir. Çünki o insanların bu təsir altında düşməsi sadəcə olaraq bir individdən və yaxud bir fərddən söhbət getmir. Onlar öz ailəsini bir təhlükə altına aldılar. Çünki tərəzinin bir gözündə bu qara güruhun apardığı ağa qara demə kampaniyası var. Digərində isə həmən fərdin, həmən ailənin inkişafı var, tərəqisi var, dövlətin imkanlarından istifadəsi var, xarici açılışı var, yeni imkanlardan təkcə rəqəmsal deyil, ümumiyyətlə istər iş, istər fərdi inkişaf, istər təhsil və digər sahələrin ortaya qoyduq imkanlardan istifadə var. Və burada təbii ki, bəzi hallarda gözü bağlanmış bəzi gənclərimizin gözlərini açması kifayət edər ki, bu fərqi aydın şəkildə görsünlər. Burada YAP Gənclər Birliyinin, xüsusən də YAP-ın istənilən üzvünün bir mənalı şəkildə o insanlara yönəlik siyasəti və fəaliyyəti olmalıdır. Bu var, bu mövcuddur, amma bunun da müəyyən şaxələrinin korrekt olunması, yeni tələblərə, yeni reallığa yenə təkrar etmək istəyirəm və bu reallıqdan irəli gələn müəyyən çağırışlara cavab verəcək tərzdə müəyyən korrekt olunmasına böyük ehtiyac var. Elə bu ehtiyacdan da doğan Yeni Azərbaycan Partiyasının 7-ci qurultayda səslənən fikirlər, Cənab Prezidentin proqram xarakterli çıxışı, qarşımıza qoyduğu vəzifələr çox aydın şəkildə, elə çıxışçıların da bu çağırışlara cavabı ona əsas verir demək ki, gələcəyimiz nikbindir, gələcəyə baxışımız nikbindir. Sadəcə olaraq ələlə verib ciddi şəkildə fəaliyyət göstərmək lazımdır. Və düz bir qədər müəyyən tapışırlar qoyulanda ilk olaraq fikirləşdim, çox çətindir belə fikirləşdim. Amma məndə belə təəssüat yarandı ki, artıq indi verilən tapışırlara daha çox, çox maraqlı tapışırlı demək yerinə düşərdi. Bilirsiniz, ən çətin vəzifə, ən ciddi vəzifə və illərdir ürəyimizdə və arzularımıza yaşatdığımız vəzifə Qarabağın azadlığı artıq gerçəkdir. Bunu gerçəkləşdirən lider var. Bu möcüzəni yaşadan lider var. Əgər bu baş veribsə, bu artıq reallıqdırsa, qalan vəzifələrin icrası ilə bağlı heç bir şübhəmiz olmamalıdır. Mən minnətdaram Sir Rami. Mən təşəkkür edirəm. Uğurlar, çox sağ olun. Minnətdaram.
Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Milletvekili Ramin Məmmədov bugün Real intervyudaydı və Ramin müəllimlə bizi düzdürlər, Ramin müəllim o fikrinə mən maraqlıyam ki, baxmayaq ki, yaş bizə özümüzə cavan deməyə imkan vermir, amma daxilən etiraf eləmək lazımdır ki, hər ikimiz cavanıq. Hər halda bizim qarşımıza qoyulan tapşırıq və vəzifələr bunların həyata keçirilməsi ilə bağlı məqamlar gözləyir və tam əmin olmaq mümkündür ki, Qarabağ müharibəsinə qalib gəlmiş gənc bundan sonra da qarşısına hansı tapşırıq qoyulsa qoyulsun, mütləq onu həyata keçirəcək. Buna artıq biz əmini və şahidi olmuşuq. Salamat qalın, əsas olun.